Arif bəy, xoş gördük. Axşamınız xeyir bəy. Arif bəy, bu gün bələdiyyə seçkiləri baş tutdu artıq, oldu. Seçkiləri izlədinizmi? Təəssüratınızı bilmək istərdik. Əsas təəssüratı bundan ibarətdir ki, Azərbaycan cəmiyyətini bu seçkilər maraqlandırmırdı. İndi mən bilmirəm, Bəzahir Qanahov nə qədər seçicinin seçkidə iştirak etdiyi barədə məlumat verəcək, amma mən əminəm ki, xalqın bəlkə də yarısından çoxunun ümumiyyətlə xəbəri yox idi ki, bugün bələdiyyə seçkiləridir. Heç bir seçki abhavası, seçki atmosferi yox idi. Heç mən yaşadığım ərazidən bu seçki prosesinin bütün gedişində namizədlərin kim olduğunu belə bilmədim. Yəni, ona görə bu seçkilərə maraq az idi. Seçki məntəqələrindən verilən ilkin məlumatlar da onu göstərirdi ki, seçkilərdə iştirak edənlərin sayı həddən artıq azdır. Bu seçkilərlə bağlı ciddi təbliğat kampaniyası aparılmadı. Namizədlərin kimliyini demək olar ki, bilmirdik. Yalnız 4-5 gənc namizəd xüsusilə sosial şəbəkə, sosial media üzərindən öz təbliğatlarını qurmaqla burada hansısa bir seçki atmosferi yaratmağa nail olmuşdular. Sanki elə təəssürat yaranırdı ki, seçkidə iştirak edən 10 minlərlə namizəd yox, bu 4-5 gəncdir. Ancaq bütövlükdə Azərbaycan genəlində bir seçki atmosferi, bir seçki rəqabəti, rəqabət şəraiti mövcud deyildi. Bunun əsas səbəbi Azərbaycanda bələdiyyələrin belə real olaraq, gerçək olaraq yerli özünü idarə etmə funksiyalarının olmaması ilə bağlıdır. Azərbaycanda mövcud olan bələdiyyələr demək olar ki, doğrudan da analoğu olmayan bir bələdiyyələrdir. Bu sanki Heydər Əliyevin kəşfidir. Yəni, bələdiyyələr var, ancaq onlarda bir bələdiyyə idarə etmə funksiyaları yoxdur. İri şəhərlərin bələdiyyələri yoxdur, rayonların bələdiyyələri yoxdur. Bələdiyyə başqanları xalq tərəfindən yox, birbaşa səs vermə yolu ilə yox, bələdiyyə üzvləri tərəfindən seçilir. Bələdiyyələrin ciddi bir büdcəsi, maliyyə imkanları, yerli əraziyə aid olan ciddi məsələlərə sərəncam hüququ yoxdur. Təbii ki, belə olan halda bələdiyyə seçkilərindən maraq da az idi və bunun nəticəsidir ki, bugün bələdiyyə seçkilərində iştirak edən adamların sayı da həddən artıq az idi. Başqa bir problem seçki qanunu ilə bağlıdır, seçki məcəlləsi ilə bağlıdır. Seçki məcəlləsində ciddi problemlər var. Bu seçki komissiyaları dəfələrlə seçkiləri saxtalaşdırmış və yerli və beynəlxalq müşahidəçilər tərəfindən seçkiləri saxtalaşdıran komissiyalar kimi artıq bir çox beynəlxalq sənədlərdə təsbit olunmuş seçki komissiyalarıdır. Təbii ki, bu seçki komissiyalarına etimad yoxdur və belə bir etimadsızlıq şəraitində seçicilər hesab edirlər ki, onların seçkidə iştirakının da bir əhəmiyyəti yoxdur. Yəni, bu baxımdan bu gün keçirilən bu siyasi prosesi bir normal seçki adlandırmaq mümkün deyil. Arif bəy, ötən seçicilərlə arada nə fərq var, nələr dəyişilib, yəni müsbət və ya mənfi mənada, nə fərqlər var? Bugünkü seçkilərlə. Ötən seçkilərlə, yəni əgər söhbət bələdiyyə seçkilərindən gedirsə. Fərqi yoxdur ümumiyyətlə. Bundan əvvəlki bələdiyyə seçkiləri ilə bu bələdiyyə seçkiləri arasında elə bir böyük fərq yoxdur. Əgər söhbət sonuncu növbədən kənar prezident seçkilərindən gedirsə, o seçkilərə də elə bir maraq yox idi. Çünki orada da siyasi rəqabət şəraiti yox idi, seçki qabağı demokratik şərait yox idi. Yəni, baxımdan seçkilər bir-birindən çox da fərqlənmədi. Bələdiyyə seçkilərinə gəldikdə isə Azərbaycanda keçirilən ilk bələdiyyə seçkilərini xatırlayıram. 1999-cu ildə keçirilən bələdiyyə seçkilərinə xeyli maraq vardı. Müxtəlif siyasi partiyalar, o cümlədən Müsavat Partiyası bu seçki kampaniyasında iştirak edirdi. Bizim 2000-ə yaxın üzvümüz bələdiyyələr üzv seçilmişdi. 100-ə yaxın bələdiyyələrdə bizim nümayəndələrimiz çoxluq təşkil edərək bələdiyyə sədri olmağa nail olmuşdular. Gözləmək olardı ki, bundan sonra bələdiyyələrə keçirilən seçkilər daha da artacaq, deməli, demokratiya daha da artacaq, imkanlar daha da artacaq, eyni zamanda bələdiyyələrin səlahiyyətləri genişlənəcək. Ancaq bunun tam əksi oldu. Artıq 2004-cü ildə və sonrakı illərdə keçirilən bələdiyyə seçkiləri tamamilə saxtakarlıqlarla keçirildi və hətta digər seçkilərdən fərqləndi. Çünki, deyək ki, 2005-ci il parlament seçkilərində beynəlxalq müşahidə vardı, müəyyən siyasi proses vardı, az da olsa təqib olunsaq da bir siyasi rəqabət şəraiti yaratmaq imkanlarımız mövcud idi. Seçki kampaniyasının dövrü 4 ay, təbliğat kampaniyasının dövrü 2 ay idi. Ancaq ondan 1 il əvvəl keçirmiş bələdiyyə seçkilərində heç belə imkanlar da yox idi.
Sonrakı dövrlərdə keçirilən seçkilərdə də təəssüf ki, hər dəfə vəziyyət pisləşməkdə davam etdi və indi vəziyyət o qədər pisləşib ki, yəni düşünmürəm daha bundan o yana daha pis vəziyyətin olması mümkündür. Yəni bu baxımdan ötən bələdiyyə seçkiləri ilə bu bələdiyyə seçkiləri əsaslı surətdə bir-birindən fərqlənmədi. Qarşıdan parlament seçkiləri gəlir. Siz nə gözləyirsiniz bu seçkilərdən? Parlament seçkiləri bir qədər fərqli seçkilərdir. Çünki parlament seçkilərində 125 seçki dairəsində mübarizə gedir və bəzən mindən artıq namizəd qeydə alınır ki, onlar seçkidə qalib gəlmək uğrunda mübarizə aparırlar. Belə konkret hakimiyyət üçün də bu məsələ problemlidir. Çünki prezident seçkilərində hakimiyyətin bir namizədi var. Ancaq parlament seçkilərində bütün dairələrdə hakimiyyətin özünün daxilində olan müxtəlif güc mərkəzləri öz namizədlərini, öz nümayəndələrini keçirmək uğrunda mübarizə aparır. Yerlərdə ayrı-ayrı şəxslər seçkilərdə uğur qazanmaq, bu seçkilərdən dividend götürmək və ya deputat seçilmək uğrunda mübarizə aparırlar. Siyasi partiyalar seçkilərə qoşulur. Elə indiki seçkiləri götürək, Mərkəzi Seçki Komissiyasının verdiyi məlumata görə 19 siyasi partiya artıq Mərkəzi Seçki Komissiyasına bu seçkilərdə iştirak barədə müraciət edib. Bu baxımdan Azərbaycandakı siyasi şəraitdə parlament seçkilərinə maraq bələdiyyə və prezident seçkilərinə olan maraqdan daha çoxdur. Və rəqabət şəraiti də daha fərqlidir. Çünki yapın öz daxilində də, hakimiyyətin öz daxilində də parlament seçkilərində rəqabət şəraiti istər-istəməz yaranır və görülür ki, bu dəfə keçirilən seçkilərdə hakimiyyət içində rəqabət şəraiti əvvəlki seçkilərə nisbətən daha çox olacaq. Elə bunun nəticəsidir ki, artıq təxminən 2 həftəyə yaxındır ki, seçkilər təyin olunub, amma bugünə kimi Hakim Yeni Azərbaycan Partiyasının namizədlərinin kim olacağı, dairələr üzrə hakimiyyətin Yeni Azərbaycan Partiyasının dəstəkləyəcəyi namizədlərin kimliyi məlum deyil. Və indidən görünür ki, artıq hakimiyyət içindəki rəqabətin özü bu seçkilərin əvvəlki seçkilərdən fərqli olacağını şərtləndirir. Biz parlament seçkilərindən hər hansı bir böyük nəticələr gözləmirik. Niyə gözləmirik? Çünki bu parlament seçkiləri də əvvəlki seçkilər kimi seçki qabağı demokratik şəraitin olmadığı, demokratik seçkilərin keçirilməsi üçün normal bir qanunvericilik bazasının yaradılmadığı şəraitdə keçirilir. Bilirsiniz ki, biz seçki məcəlləsinə bir sıra dəyişikliklərin edilməsi ilə əlaqədar müraciət etmişdik. Təəssüf ki, hakimiyyət bu dəyişikliklərin heç birini, bu tələblərin, bu təkliflərin heç birini qəbul etmədi. Eyni zamanda normal bir bərabər hüquqlu siyasi rəqabət şəraiti yoxdur. Seçki komissiyaları hakimiyyətin tam nəzarəti altındadır. Ancaq cəmiyyət bir qədər fəallaşıb. Açıq-aydın hiss olunur ki, xüsusilə sosial media üzərindən təbliğat imkanlarının yaranması, Azərbaycan hakimiyyətinin apardığı bu siyasətdən insanların artıq bezdiyinin təzahürləri ortalıqdadır. Biz imza toplamağa başlamışıq. Müsavat Partiyası 80-dən artıq seçki dairəsindən namizədlər irəli sürüb. Elə imza toplanması kampaniyasında biz açıq-aydın görürük ki, cəmiyyət seçicilər, müxalifət nümayəndələrinin seçkilərdə iştirak etməsinə sevinirlər. Yəni, əvvəl seçkilərlə bağlı imza toplanması üçün müraciət olunanda mənfi reaksiya verən adamlar biləndə ki, namizəd müxalifət nümayəndəsidir, müsavat üzvüdür, müsavat nümayəndəsidir. Onlar sevinirlər və məmnuniyyətlə bizim namizədlərimizin xeyrinə imza atırlar. Mən bilirəm ki, təkcə Müsavat Partiyasının yox, həm müstəqil deməli, ictimai sektorun nümayəndələri, gənclər təşkilatlarının nümayəndələri, digər partiyaların nümayəndələrinin də imza toplanması kampaniyasında seçicilər tərəfindən hər hansı bir problem yoxdur. Biz seçki kampaniyasının gedişinin özündə siyasi vəziyyəti dəyişdirməyə, demokratiyanın xeyrinə, demokratik düşərgənin xeyrinə dəyişdirməyə çalışacağıq və bu fürsətdən Azərbaycanda hakimiyyətin bir dəfəlik və daha qəti, daha sərt bir avtoritar rejim qurması istiqamətində apardığı siyasətə müqaviməti gücləndirməyə çalışacağıq. Yəni, bizim bu seçkilərdə iştirakımızın əsas səbəbi budur. Biz Azərbaycanda demokratik dövlətin, hüquqi cəmiyyətin qurulmasını istəyirik, demokratik bir quruluş yaradılmasını istəyirik və belə bir dövlətin qurulması uğrunda mübarizə aparırıq. Bu seçkilərdə iştirakımız da bu mübarizənin tərkib hissəsidir. Yəni, indi biz hesab etdik ki, seçkiləri boykot etməklə avtoritarizmə müqavimət imkanları, seçkilərdə iştirak etməklə avtoritarizmə qarşı mübarizə imkanlarından daha azdır. Ona görə də seçkilərdə iştirak etmək barədə
qərar verdik və çalışacağıq ki, bu seçki kampaniyası dövründə Azərbaycan cəmiyyətinin avtoritarizmə qarşı mübarizədə konsolidasiyasına nail olaq. Arif bəy, seçki qanunları nə dəyişilməlidir? Yəni, hansı islahatlar aparılmalıdır sizcə? Əvvəla biz ilk növbədə seçki kampaniyasının müddətinin artırılmasını tələb edirik və tələb etmişik ki, təxminən 2005-ci ildə olan şərtlər əsasında parlament seçkiləri keçirilsin və bu şərtlərə müəyyən korrektələr, müəyyən dəyişikliklər edilsin. Yəni, seçki kampaniyasının müddəti 4 ay olsun, təbliğat kampaniyasının müddəti 2 ay olsun. Eyni zamanda biz tələb edirik ki, proporsional seçki sistemi bərpa edilsin. Seçki komissiyaları iddiaçı tərəflərin etimad etdiyi qaydalar əsasında formalaşsın. Bilirsiniz ki, Avropa Şurası Venesiya Komissiyasının da belə bir təklifi var ki, seçki komissiyaları paritet əsaslar da formalaşmalıdır. Yəni, biz istəyirik ki, seçki komissiyalarında iddiaçı tərəflərin nümayəndələri olsunlar ki, onlar bir-birlərinə nəzarət etmək imkanları əldə etsinlər. Seçkilərin şəffaf keçirilməsini tələb edirik. Seçkilərin demokratikliyi yalnız seçki günü müəyyənləşmir. Yəni, biz bugün seçki günüdür və bələdiyyə seçkilərinin nəticələrini biz bugünkü baş verənlərlə qiymətləndirə bilmərik. Yəni, bütövlükdə seçki qabağı demokratik şəraitin olması, söz və ifadə azadlığının təmin edilməsi, sərbəst toplaşma azadlığının təmin edilməsi, bərabər hüquqlu siyasi rəqabət şəraitinin təmin edilməsi, təbliğat imkanlarının bərabər olması və bütün bu şərtlər olandan sonra təbii ki, ölkədə demokratik seçkilərin keçirilməsi mümkündür. Bunun mexanizmləri var. Azərbaycanda 1992-ci ilin iyun ayının 7-sində bu belə bir seçkilər keçirilib. İndi daha demokratik seçkilər, tam azad və şəffaf seçkilər keçirmək üçün 1992-ci ilin iyununda olduğundan qat-qat artıq texniki imkanlar mövcuddur. Yəni, Azərbaycanın həm maliyyə imkanları var, həm texniki imkanları var, həm kifayət qədər kadr potensialı var ki, ölkədə tam demokratik, tam şəffaf bir seçkilər keçirilsin. Yəni, belə seçkilər keçirilmədən Azərbaycanın heç bir problemi həll olunmayacaq. Biz əminik ki, seçkilər, demokratik seçkilər Azərbaycan üçün bir ümummilli məsələdir və ölkədə Qarabağ problemi də daxil olmaqla bütün digər problemlərin həlli üçün ilk növbədə demokratik seçkilər keçirilməlidir. Xalqın iradəsi ilə hakimiyyət strukturları formalaşmalıdır. Bu hakimiyyət strukturları müxtəlif partiyaların nümayəndələri ola bilər, bir tərəflər ola bilər, tamamilə gözlənilməz şəxslər, deyək ki, parlament üzvü seçilə bilər, hətta prezident seçilə bilər. Bir çox ölkələrin təcrübəsi, məsələn, Ukraynanın təcrübəsi, Ermənistanın təcrübəsi göstərir ki, istənilən bir şəxs hansısa bir siyasi şərtlər daxilində, demokratik seçkilər şəraitində ölkənin rəhbəri də seçilə bilər. Yəni, bunlardan çəkinmək, bunlardan qorxmaq lazım deyil. Xalqın ümumi iradəsi ilə seçilən hakimiyyət Azərbaycan problemlərini həll edə bilər. Azərbaycan xalqının etimadını qazanmış bir hökumət Qarabağ problemini həll edə bilər. Azərbaycanda bərabər imkanlar şəraiti yarada bilər. Azərbaycanda korrupsiyaya son qoya bilər. Ölkənin real inkişafına nail ola bilər. Ona görə biz bir daha qeyd edirəm ki, seçkilərə ümumilli bir məsələ kimi baxırıq və bu parlament seçkilərində iştirak edərək çalışacağıq ki, parlament seçkiləri dövründə bizdə mövcud olan, əlimizdə olan müəyyən çox məhdud resurslar vasitəsilə və bu çox məhdud imkanlar çərçivəsində olsa da mübarizəmizi davam etdirək, mübarizəmizi aparaq, çalışacağıq ki, Azərbaycan cəmiyyətini bu prosesə cəlb edək, o cümlədən çalışacağıq ki, öz fikirlərimizi, ideyalarımızı Azərbaycan cəmiyyətinə çatdıraq, dəyişikliklərin zəruri olduğunu xalqımızın, seçicilərimizin diqqətinə çatdıraq. Mən əminəm ki, Müsavat Partiyasının namizədlərinin qeydə alındığı, eyni zamanda müxalifətdən olan namizədlərin qeydə alındığı seçki dairələrinin əksəriyyətində, seçkilərdə könüllü olaraq iştirak edən seçicilərin əksəriyyəti məhz müxalifət nümayəndələrinin lehinə səs verəcək. Bu, özü bir nəticədir və bu nəticələrin reallaşması üçün, Azərbaycan parlamentinin simasının dəyişdirilməsi üçün biz əlimizdən gələni edəcəyik və bu işə Azərbaycan cəmiyyətini də səfərbər etməyə çalışacağıq. Çox sağ olun, Arif bəy. Sağ olun, gecəniz xeyirə qalsın.